Qazaxın dörd kəndinin geri qaytarılmasına qarşı Ermənistanda direniş göstərilir. Bu direniş aksiyasının təşkili indi də Qriqoryan kilsəsinə tapşırılıb. Həmin kilsənin önə verdiyi keşiş Baqratda, böyüyü ikinci Qarigində, birinci Vazginin ötən əsrin 90-cı illərində oynadığı rol oynayırlar. Qriqoryan kilsəsinin neçə əsrdir ki, fitnə və terror yuvası kimi fəaliyyət göstərmək təcrübəsi də var. Bir sözlə, bu kilsə keçmişdəki ənənələrini davam etdirir. Qəribədir ki, qərbdəkilər də Paşinyana öz qariginləri kimi yanaşırlar. Medialarına baxın. Ermənistan orada xaçlı yürüşlərinə romantik çalar vermək üçün bir zamanlar səlibçilərin uydurduqları ölkə, Paşinyan isə o uydurma ölkənin güya hökmdarı olmuş presviter İlhan kimi təqdim edilir ki, bu da təbiidir. Çünki indiki qlobal geosiyasi konyunktura həm də dini ayrı-seçicilik zəminində formalaşdırılıb. Bax, bu reallıqları, eləcə də son yarım ayda regionda baş verənləri göz önünə gətirsək, ötən həftə Bakıda keçirilən mədəniyyətlər arası dialoq forumunun nə qədər böyük önəm daşıdığını görməmək mümkün deyil. Cənab İlham Əliyevin orada islamofobiyanı, neomüstəmləkəçilik meyillərini kəskin tənqidi göstərdi ki, bu qəbildən olan tədbirlər dövlət başçımızın fevralın 14-də andiçmə törənində haqqında danışdığı yeni xarici siyasət prioritetlərinin reallaşdırıldığı platformalardan biri kimi çıxış edir və edəcək. Deputat Birləşmiş Ştatların Azərbaycandakı səfirinin Şuşaya səfərini də şərh edib. Hazırda işi məhkəmədə olan senator Menendezdən heç bir baxımdan fərqlənməyən bəzi ABŞ rəsmiləri bilməsə də, Pentagonda və digər strukturlardakı dərin adamlar Azərbaycanın bu regionda oynadığı roldan da Xəzər hövzəsini dövlətimizin qurucusu Ul Öndərin qərbə açdığından da Əfqanistanda və bir çox başqa yerlərdə verdiyimiz dəstəkdən də, eləcə də Şuşanın necə azad edildiyindən də yaxşı xəbərdardılar. Ona görə də bilirlər ki, Qarabağı Kosovaya çevirmək mümkünsüzdür. Sahib Aliyev Amerika Birləşmiş Ştatlar səfirinin azad olunmuş ərazilərə gəlişini gecikmiş səfər kimi qiymətləndirib.